Salam dostlar, salam əziz və dəyərli müəllimlər. Hər vaxtınız xeyir olsun. Bugün sizlərlə birlikdə mən İsmail müəllim Sağıyev möhtəşəm layihənin növbəti video dərsində görüşürük. Deməli Sinan müəllim növbəti dərsi çəkdi. Bir öncəki dərsi Sinan müəllim çəkdi. İndi isə sıra məndədir. Aha. İlk sualımıza baxaq nə deyir? Deyir ki, qələminizi çəkin öncə. Deyir ki, sahəsi 144 kvadrat santimetr olan kvadratın tərəflərinin hər bir üzərində bərabər tərəfli üç bucaq qurulmuşdur. Aha, cümləni sona qədər oxuduqda nə olur? Biraz beynimi qarışdırıram. Ona görə nə edirəm? Cümlə-cümlə qeyd edirəm. Sahəsi nə deyir? Sahəsi 144 kvadrat santimetr. Ha, sahəsini mən S hərfi ilə baş hərfi olaraq, başlanğıc hərfi olaraq S ilə işarə elədim. S bərabərdir nəyə? 144 kvadrat santimetrə. Düzdürmü? Olan kvadratın tərəflərinin, aha, deməli kvadratdan söhbət edir, deməli bir kvadrat çəkməliyik. Kvadratın tərəflərinin hər biri üzərində, kvadratın necə tərəf var əzvə dəyərli mənimdir? 1, 2, 3 və nə? 4. Deməli kvadratın 4 tərəfi var və plus. Bütün tərəfləri kvadratın bərabərdir. Gözəl. Kvadratın tərəflərinin hər biri üzərində bərabər tərəfli 3 bucaqlar qurulmuşdur. Onda gəlin bir ayrı bir bərabər tərəfli üç bucaq da çəkək ki, qalsın burada, düzdürmü? Bərabər tərəfli bir üç bucaq çəkdim bu hissədən. Çəkdim bir dənə bərabər tərəfli üç bucaq. Bu mənim tamam, bərabər tərəfli üç bucağım, bu da mənim kvadratım, düzdürmü? Gözəl, saxlayıb yaddaşdır. Qurulmuşdur. Alınan fiqurun perimetrini tapın. İlkin mərhələ olaraq nə etmək lazımdır? İlkin mərhələdə nə etməliyik? A, sahəsi verir də kvadratı. Gözəl. Kvadratın sahəsini necə tapırıq? Onu öyrənməliyik. Gəlin öyrənək. Nə dedim bir neçə cümlə əvvəl? Kvadratın bütün tərəfləri bərabər tutalım. Mən burasını A ilə işarə eləsəm, bu da A-dır, bu da A-dır, bu da A-dır. Düzdürmü? Kvadratın bir tərəfinin kvadratı, yəni A-nın kvadratı 144-ü verir. Aha, tamam. Mən fikirləşirəm ki, bəs nəyin kvadratı görəsən 144-dür? Onun kvadratını fikirləşirəm, onun kvadratı neçə edir? 100 edir, deməli yox. 11-in mi? Xeyr, 11-in kvadratı 121 edir. Bəs neçənin? Aha, aha, deməli 12-nin kvadratıymış. Deməli, kvadratın tərəfini tapırıq. Gözəl. Bura 12-dirsə, bura 12-dirsə. Deməli, bütün tərəflərdə 12 olmuş olur. Tamam, birinci mərhələni bitirdik. Neçəsi? İkinci mərhələ. İkinci mərhələ odur ki, kvadratın üzərində bərabər tərəfli üç bucaq qurulsun. Bu kvadrat, düzdürmü? Bərabər tərəfli üç bucaq qur deyirsə, baxın. Bu üç bucağın təpə nöqtələri, düzdürmü? Baxın. Bu bir. Bu iki. Biraz şəkil yaxşı düşmür mü? Bu iki. Bu üç. Bu, 4. Gözəl. Görür, nə gözəl bir şəkil alındı. Aha, bu kvadratdır, kvadratdır. Kvadratın üzərində hər bir tərəfində bərabər tərəfli üç bucaqlar var. Aha, indi buradan mənə bir ipucu nə ola bilər? Fikirləşirəm ki, bir öncəki şəkilə gedirəm. Kvadratın tərəfi neçə idi? Neçə idi əzbərlər? 12 idi. Aha, sonra nə deyir, nə deyir? Baxın, baxın. Sonra bizə nə deyir burada? Bərabər tərəfli üç bucaqlar qurulmuşdur. Necə-necə? Bərabər tərəfli. Yəni, bütün tərəfləri bərabər olsun. Aha, fikirləşirəm ki, onsuz bu hissə üç bucağın oturacağıdır. 12 isə bərabər tərəfli sözünə görə də bura 12 olmalıdır, bura da 12 olmalıdır. Düzdürmü? Bura da 12-dir onda, onda bura da 12-dir, bura da 12-dir, bura da... Burada və bu da 12 olmuş olur. Tamam, gözəl. İkinci sinədə bitirdik. İkinci mərhələndə bitirdik. Növbəti mərhələyə gəlirik ki, alınan fiqurun perimetrini tapın. Perimetri necə tapırdı ümumiyyətlə? Perimetri mən P ilə işarə edirəm. P bərabərdir. Aha, alınan fiqur budur mu? Baxın, alınan fiquru belə şanlayırım. Baba, bu hissəyinə gəlirəm. Bax, təpə nöqtələrdən gəlirəm. Qırıq-qırıq xətlərdən gəldim, düzdürmü? Təpə nöqtələrdən gəldim, bura qədər. 12, düzdürmü?
12 plus 12 plus 12 plus 12 plus şuna başlamak istiyorum. Plus 12 plus 12 plus 12 ve plus 12. Neçə elədi? Baxıram. Neçədən 12-miz var? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8-dən 12-miz neçə edir? 2, 8-dən 16. 1, 8-dən 8, bir də yaxud da 9, 9. Yəni, ümumilikdə neçə metr olmuş oldu? Və yaxud da santimetr deyil daha doğrusu. 96 santimetr olmuş oldu. Deməli, alınmış figurun perimetri 96 santimetr olmuş oldu. Keçən növbəti suala. Aha, gözəl bir sualı. Deyir ki, 13-dən 132-yə qədər olan ədədlərin yazılışında neçə iki rəqəm iştirak etmişdir? Gözəl sualdır, çox gözəl sualdır. Gəlin yazalım ümumiyyətlə. Başlanğıc nədir? 13. Sonuncu ədəd 132. Düzdürmü? Nə deyir? 2 rəqəm iştirak etmişdir. Gəlin ilk olaraq başlayaq. 1, 2, 3. Bu minvalda davam edir. Baxaq. 1, 2, 3, 4, 5, 100-ə qədər davam edir. Baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Neçədən 2 istifadə edir? Bir dənə. Sonra nə gəlir? 11, 12. Aha, vəziyyəti bildik də, yəni necə hərəkət edirik? 12-də bir dənə, 2-də bir dənə, 12-də bir dənə. Daha sonra baxırıq, 20 gəlir. 20-dən bir dənə 2 istifadə olur. Aha, tamam, 3-ü daxil. Deməli, qeyd olunur. 2, 12, 20. Düzdür mü? Daha sonra 21, daha sonra 22, ancaq 22-də 2 dəfə istifadə olunur 2 rəqəmi. Güzel. 23, 24, 25, 26, 27. Bu minvalla davam edir. 29 daxildir. Sonra tamamlandı mı 30? Daha sonra 32, 42, 52, 62, 72, 82 və 92 olmuş olur. İndi mən bir dənə sayıram işte. 1, 2, 3, 4, 5, 6, 7. Daha doğrusu bu da 2 dənə istifadə olunmuş. 8. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Gözəl. Nə demək istəyir bizə? 1-dən 100-ə qədər olan ədədlərin içərisində 2 ədədindən 20 dəfə istifadə olunur. Gözəl. İndi bizdə hansı ədəd deyil? 13-dən 132-yə qədər. 2 13-ə qədər olan ədədlər içərisindən mi? Xeyr. 12, xeyr. Neçədən qaldı? 18. Gözəl. 18-i bizim əlimizdə var. Daha sonra 100-dən sonra nə gəlir? 102-də var. Düzdürmü? 112-də var. 120-də var. Düzdürmü? 121 bu ardıcılıqdan gedir. 122 ta ki 129-a qədər getmiş olur. Sonra da 132-ni əlavə edirik. 102-də bir dənə, 112-də bir ədəd. Necə oldu? 2, 3, 4. Burada 2 dənə oldu. 6. Sonra 123-də bir dənə var. 7. 124-də bir dənə var. 8. 125-də bir dənə var. 9. 126-da bir dənə var. 10. 127-də bir dənə var. 11. 128-də bir dənə var. 12. 129-də bir dənə var. 13. 132-də də bir dənə var. 14. Gözəl. Deməli, 100-dən də 132-ə qədər 14 dəfə istifadə olunur. 18 dənə burada, 14 dənə burada. Elədi nə qədər? 32 dəfə istifadə olunur. Sadəcə bir şeyi yadınızdan çıxartmayaq ki, 1-dən 100-ə qədər o hər hansı məsələn 3 ədəd deyil. 3 ədəddən istifadə olunur. Dedik ki, 20 dənə. Bu bir qaydadır. 2 ədəddən istifadə olunur 20 dəfə. Bu bir qaydadır. 100-dən də 200-ə inşallah gələn dərslərimizdə də bu tipli bir sual hazırlayarıq. İnşallah onu izah edərik. Deməli, cavabımız neçə olur? 32 dəfə istifadə olunmuş olur. Keçən növbəti sualımıza nə deyir? Oxuyur. Sal və sürət 12 metr bölünür saniyə katr. Aha, söz, saxladım. Nəsə mənə aydın gəlir, çünki bu çay və katr və çay məsələsidir. Gözəl. İndi birinci cümləni tam oxumaq istəmirəm əslində. Çox uzun cümlədir, fikrimi qarşısına. Asla-asla oxuyuram və verilənləri qeyd edirəm. Sal və nə? Katr. Gözəl. Aha. Sal və sürətdə 12 metr bölünür saniyə katr. Aha. Yazıram. K nöqtə S. Yəni katrin sürəti nə qədərdir? 12 metr bölünür saniyə. Verilənləri mən qeyd edirəm. Gözəl.
Kater axın sürəti nədir? Axın sürəti 4 metr bölünsün saniyə olan çayda. Aha, bu mənə nəyəsə demək istəyirsiniz? Sadəcə bir də oxuyuram. Axın sürəti 4 metr bölünsün saniyə olan çayda. Bir də fikirləşəm. Nə deyir? Deyir ki, bu çayın sürəti 4 metr bölünsün saniyə. Deyə yazıram. Ç nöqtə s. Yəni çayın sürəti nədir? 4 metr bölünsün saniyədir. Qeyd elədim. Gözəl. Çayda çayın axını istiqamət. Tutalım əzbər, dəyəli mənim. Bu bir çayda axır. Düzdür mü? Burada bir kater var. Məsələn, A bu katerdir. B-də saldı, məsələn. Çayın axını istiqamətdə budur və katerdən də sal, çayın axını istiqamətdə gedir. Aha, bunu da qeyd elədim. Hərəkətə başladım. Gözəl. İndi bunu deməmişdən öncə, növbəti cümləni oxumamışdan öncə belə bir şey deyir. Sal hər hansı bir taxta parçasıdır. Sal onun motoru yoxdur. Sadəcə salın sürəti çayın öz sürətidir. Yəni salın sürəti deyə bir anlayış yoxdur. Salın sürəti deyirsə, çayın öz sürətidir. Düzdür mü? Elə çayın sürəti verməyib, çayın sürəti 4 metr bölünsün saniyədir. 5-ə. Bu aydındır mı? Gözəl. Katerin sürəti nədir? 12 metr bölünsün saniyə. Pyrus, amma bir incəlik var, onu tutmalıyıq. Hansı incəlikdir? Deyir ki, axın istiqamətdə, çayın axın istiqamətdə. Məsəl üçün, mən kater sürəm. Katerin sürəti 12-dir, çayın da sürəti 1, katerin sürətindən təkan verir. Neyidir yəni? Sürətini artırır katerin. 12 kater 20 idi, 4-də çay toplayır yəni. Sürətini artırsa, yəni bunları toplamalıyıq. Deməli, neçə olar? 16 metr bölünsün saniyə. İndi belə bir şey fikirləşdim. 16 metr bölünsün saniyə, katerin çayın axın istiqaməti olan sürətidir, salın da sürətinə qədər 4 metr bölünsün saniyə. Fərq nə qədər oldu? 12 metr. İndi fikirləşdim. İndi fikirləşdim. 12 metr fərqdə. Deməli, kater 1 saniyədə 12 metr salı qabaqlayır. Düzdür mü? İndi mən qayıdaram əvvələ. Bu tipli suallarda çayın sürətini nəzərə almasaq olar. Yəni biz vaxta qabağa düşmüş olarıq. Çayın sürətini nəzərə almırıq. Elə birbaşa katerin sürətini götürürük. Kater 1 saniyə 12 metr getirir mi? Gedir. İndi qayıdıram sonuncu cümləni oxuyuram. 5 dəqiqə sonra onlar arasındakı məsafəni tapın deyir. Gözəl. 1 saniyə bu katerlə çal arasında 12 metr fərq var. 12 metr fərq var. Bəs 5 dəqiqə sonra? Mən bura 5 dəqiqəni birbaşa yaza bilərəmmi? Əlbəttə ki, yox. 5 dəqiqəni mən birinci saniyə çevirməliyəm. Biz nəyi bilməliyik? 1 dəqiqəmizin 60 saniyə olduğunu bilməliyik. 60 saniyə. Aha. 1 dəqiqəmiz 60 saniyədirsə, bəs 5 dəqiqəmiz 5 vurulsun 60 olur. Yəni 300 saniyə olmuş olur. Deməli, 1 saniyə 12 metr gedən 300 saniyə nə qədər gedər? 300 vurulsun 12 metr getmiş olar. Yəni, 3600 metr getmiş olar. Deməli, düzgün cavabımız nə oldu? 3600 metr. 5 dəqiqə sonra onlar seçim məsafə 3600 metr olmuş oldu. Geçək növbəti suala. Növbəti sual. Maraqlı sualdır və çox da çətin bir sual deyil. Sadəcə bu bir növ özümüzün bu ədəd qoymasından istifadə olunur. Ədəd qoyacaq. Nə deyir? İlk olaraq oxuyaq. Ədədin yarısı ilə. Aha, mən əvvəlcədən dedim əslində. Ədədin yarısı ilə, yarısından 3 dəfə çox olan ədədi topladıqda ədədin özündən neçə dəfə böyük ədəd alınır. Aha, fikir qarışdı. Nə deyir görəsən bu? Mən bunu necə qurunum? Fikirləşirəm. Yenə oxuyuram, ədədin yarısı ilə yarısından 3 dəfə çox olan ədədi topladı. Ha, özümə deyirəm ki, dayan. Belə oxumağa ehtiyac yoxdur. Bir ədəd deyirəm özümdən. Məsəl üçün, 8. Həm ədəd 8-dir. Ədədin yarısı. 8 bölünsün 2. Neçə elədi? 4 elədi. Ədədin yarısı ilə. Aha, bura qədər olan hissəni tamamladım. Yarısından 3 dəfə çox olan. Yarısı nə idi? 4. 4-dən 3 dəfə çox olan. 4 vurulsun 3. Neçə elədi? 12. 3 dəfə çox olan. Ədədi topladıqda. Aha, ədədin yarısı ilə. Yarısından 3 dəfə çox olan ədədi toplayırıq. Yəni, 4-dən 12-ni toplayırıq. Neçə edir? 16. Ədədi topladıqda. Ədədin özündən. Yəni, ədəd nə idi? 8. Ədədin özündən neçə dəfə böyük ədəd alınır? Ədəd, sonda aldığımız ədəd 16 idi. Bəs ilk olaraq verdiyimiz ədəd 8 idi. Neçə dəfə böyük deyirsə, nə edirik? 16-nı 8-ə nə edirik? Bölürük. Neçə edir? 2 edir. Deməli, düzgün cavabımız 2 olmuş olur. Yəni, istənilən ədəd qoyduqda
cevaba gelmiş olur. Cevap 2 olmuş olur. Dedim ben düzgün cevap 2 oldu. Geçelim növbəti suala. Aha. Bu da bir ədəd məsələsidir. Nədir? Bir 3 rəqəmli ədədin sağına 5 rəqəmi yazılaraq alınan 4 rəqəmli ədədi əvvəlki 3 rəqəmli ədədə böldür. Aha. Aləm qarışdı bir-birinə. Yəni belə oxumayın. Belə oxusaz biz get cavaba çatarıq. Ən gözəli, ən gözəli cümlə cümlə oxumaqdır. 3 rəqəmli ədədin, aha 3 rəqəmli. Deməli mən özümdən bir 3 rəqəmli ədəd təyin edirəm. A, B, C. Məsəl üçün mən ABC dedim. Siz deyə bilərsiniz D, Y, F. Məsəl üçün də yəni 3 rəqəmli ədəd, gözəl 3 rəqəmli ədəd yazdım. Sağına, sağına yəni ki ədədin sonuna 5 rəqəmi yazılaraq alınan 4 rəqəmli, alındı mı 4 rəqəmli ədədi, ədəd, alınan 4 rəqəmli ədədi əvvəlki 3 rəqəmli ədədə. Hansıydı əvvəlki 3 rəqəmli ədəd? Bu idi mi? Düzdür. Böldük, böldülər. Gəlin böləcə. Böldülər. Alınan qisməti və qalığı tapın. Baxaq, baba, ABS-nin içində də bir dənə ABS-i var da, düzdür. Bir qalır da, düzdür mü? Qalıq nə olur? 5 olur. Gəlin bir də ağzı bölün. A, B, S, 5 ədədini bölürük nəyə? A, B, S-yə. Düzdür mü? A, B, S-nin içində neçin ABS-i var? Bir dənə. Deməli, vururuq birə. A, B, S. Bundan bunu çıxsaq 0 olur. Qalıq nə qalmış olur? 5 qalmış olur. Deməli, ödənir. Aha, bu birinci qayda. Yəni, belə hərflə işarə edir, cavaba gəlmək olar. Növbətini deyirəm mən. Növbətini deyirəm. Məsəl üçün, bir üç rəqəmli ədəd nəzərdə tutaq. Olsun, məsəl üçün, 234. Düzdürmü? Nə deyirdi? Nə deyirdi? Deyir ki, sağına 5 rəqəmi yazsaq. Yəni, burada yazıq. Sağına 5 rəqəmi yazsaq. 234. Düzdürmü? Sağına 5 rəqəmi yazdı və alınan 4 rəqəmli ədədi əvvəlki 3 rəqəmli ədədi. Yəni 234-ə böldük. Bölünsün 234. Neçə olar? Gəlin belə yazın bölməyinə. İçərisində 234 neçə dənədir? Bir dənə. 234-dən çıxır. 234 neçə edir? 0. Qalın olur 5. Deməli, 1 qalıq 5. Bu da digər üsul. Deməli biz hərflər vasitəsilə qoyub, yerinə hərflər qoyub həll edə bilərik. Özümüzdən bir üç rəqəmli ədəd də təyin edib cavaba gəlmiş olaraq. Deməli düzgün cavabımız nədir? Alınan qismət 1-dir, qalıq da 5-dir. Deməli əziz və dəyərli müəllimlər, bu da mənim sizə hazırladığım 5 sualın izahı. İnşallah gələn dərslərdə görüşərik. Oldu. Sağ olun.